Jurnalist Natiq Cavanlı Sumqayıt şəhərinin daim aktual problemi barədə danışıb. O, öz Facebook profili vasitəsilə video paylaşaraq Sumqayıtdakı zibil tullantılarına görə şəhərdə nəfəs almağın çətinləşdiyini bildirib. Həftədə bir neçə dəfə burdan elə bir yandırılır və bütün o zibil tullantıların yanısı bütün şəhərə yayılır. Və insanlar demək ki, burada şəhərdə nəfəs almaq mümkün deyil. Halbuki burada Sumqayıt şəhər deputatlarına da, icra hakimiyyətə də, ekologiya və təhlükəsizliyə dəfələrlə müraciət olunubdur. Həmin vəzir vaxtilə Sumqayıtın deputatı mandat alır Sumqayıtdan və özü də indi həmin Milli Məclisdə də Sumqayıt təmsil edir. Amma vəziyyəti də heç nə dəyişmir. Burdan demək ki, məişət olmaqlar yandırılır və şəhər çox yandırılır. Nəfəs almaq mümkün deyil.